Ləpər, sən itimizdiki bir tal xuşpıraq gül. Onun da naqşa, usul, muzika və bədəntili qatarlıq amıllar ziç birləşkən bulub, dillağa şatlıq bəxş etudu. Əskar rəqib ləpərçilikdə yeni usub yardış üçün cəpalıq izlənməkdə. Biz bunun şahid üsübdədə Uyğur aşıq məşğullarının köz aldığımızdiki yeni bir cülasıqa qarab baqaylı. Səhnədə Əskar rəqib bilən Amangül Sıdıqının icrasıdır ləpər, Leyli bilən Məcnun. Parlayan nur uçkun be